Bura Bərdə rayonunun Soğanverdilər kəndidir. Bax gördünüz bu karzinlər var ha, bax bu karzinlər. Bu karzinlər bura elə belə gətirilməyibdir. Burada bizim indi sahəni sizə göstərəcəm. İmperator F1 çeşidimiz, Kabaçki çeşidimiz əkilibdir. Deməli hardasa 5-6 dəfə yığımlar olubdur, dərimlər olubdur. Sabah yenə tezdəndən yığımlar başlayacaq. Gəlin sizə indi sahəmizi göstərdim. Kabaçki çeşidimizin adı, gəl keç qabağa istəyirsən. Kabaçki çeşidimizin adı deməli İmperator F1 çeşididir. Həqiqətən də bizim bu çeşidimiz Kabaçki çeşidlərin içində imperatordur. Həm məhsuldarlığına görə, həm də ki tovarın vidinə görə çox mükəmməl bir çeşiddir. Məhsuldarlığına söz ola bilməz. Xəstəliklərə qarşı yüksək dözümlülük göstərir. Meyvələrində şəkil bozukluğu olmur. Yəni əyri, üyrü, ucu belə olan şeylər olmur da, kabaçkilər olmur. Normal qaydada bazarın ən tələbatına uyğun olan kabaçki çeşidimizdir. İmperator F1 çeşidi. Ərazimiz də 1 hektar ərazidən ibarətdir. Bura salafan altı əkilibdir. Əkinlərimiz ştil formasında əkilibdir. Hardasa fevral-mart ayında səhv eləmirəmsə əkin ayları o aylarda olmalıdır. İndi bax bu da bizim görsəl sahəmizi İmperator F1 çeşidinin sahəsidir. Sahəmiz də 1 hektar ərazidən ibarətdir. Maşallah olsun. Gəl bir dənə bax bura gəl. Bura gəl. Gəl bir dənə bax bu gözəlliklər bir dənə görsət. Bax maşallah olsun. Allah xeyir, bərəkət diləsin. Və xatırladım ki, bu gün səhər-səhər burada yığımlar olubdur. Sabah yenə bax bu gördüyünüz məhsullar yığılacaqdır. Bitkilərimiz də sağlam bitkilərdir. Heç bir xəstəlikləri yoxdur. Məhsuldarlıqları da super, gözəl, ideal bir qaydadadır. Maşallah olsun. Gəl buradan yığaq bir iki dənəsini. Gəl bura. Bunlara bax. Malın sizə tovarlı vidini göstərmək istəyirəm ki, tovarlı vid nətər olur malda. Bura bax, gəl bunu göstər belə. Bax, bax, bax. Bir dənə bunun vidinə bax. Gözəl, çiçəyi burnunda rəngi, kalibri, ölçüsü, hamısı ideal bir qaydadadır. Bax, maşallah olsun. Adından da bəllidir ki, İmperator F1. Bütün kabaçki çeşidlərin yəni başıdır bu. İmperatordur da, adı üstündədir ki, İmperator F1-dir. Bərdə rayonunun Soğanverdilər kəndində əkilibdir. Toğrul qardaşın yeridir. İstəyənlər Soğanverdilər kəndində kiminsə maraqlı olsa, baxmaq istəsə, elə yolun qırağıdır. Gəlib burada Toğruldan mən icazə alaram, gələr baxar, bax burada sahədə canlı-canlı. İmperator F1-in gözəlliyinə bax. Maşallah olsun. Allah xeyri bərəkət eləsin. Xeyirli olsun. Allah bütün əkinçilərə xeyir, bərəkət versin. Allah heç kimin əziyyətini itirməsin. Bol məhsullar olsun. Gözəl bazar qiyməti olsun. Biz nə istəyirik? Biz istəyirik ki, əkinçi qazansın. Allah yenə dediyim kimi heç kimin əziyyətini itirməsin. Xeyri, bərəkətli olsun. Bax görsə də olar, bax o ştili görsə də onun üstündə olan kabaçkilərə bax. Maşallah, çiçəyi burnundadır hamısının. Bax bu biri tərəfdən çək. Bu biri tərəfdən çək, bax, bax görsət. Maşallah olsun. Əla. Əla.